Утешением для близких наших шахидов является то, что они пожертвовали своей жизнью во имя Родины. Наши земли освобождены и территориальная целостность восстановлена. В то же время их утешает, что на поле боя мы отомстили за наших шахидов. Их кровь не осталась неотомщенной. Также мы отомстили врагу за невинных людей, жертв хаджалинского геноцида, других гражданских лиц. Мы восстановили справедливость и территориальную целостность, сражаясь и проливая кровь. Мы изгнали врага с наших земель. Об этом 12 апреля заявил президент Азербайджана Ильхам Алиев на церемонии открытия парка военных трофеев в Баку. Место проведения сегодняшней торжественной церемонии выбрано не случайно. Мы организовали ее на новом бульваре, который был заложен по моей инициативе несколько лет назад. Его протяженность составляет 12 километров. Для сравнения, старый бульвар имеет длину всего 3 километра. Строительство нового бульвара является свидетельством мощи нашего государства, заботы о народе. Это было новшеством, развитием. Это проявление нашей силы. Вторая Карабахская война уже продемонстрировала нашу силу, современность, потому что мы вели войну 21 века. Сегодня уже не секрет, что во влиятельных военных училищах мира изучают наши операции, успехи, победу во Второй Карабахской войне, сказал глава государства. Тантанали мерасимизин эввелинде хайш эдирем ки ветан мухарибесинде кахраманчасына халак олмуш шахидлеримизин азиз хатиресини бир дегелик сükутла яд эдек. Аллах бүтүн шахидлеримизе рахмет элесин. Əyləşin. Allah onların yaxınlarına səbir versin. Şəhidlərimizin yaxınları üçün təsəlli odur ki, onlar öz canlarını vətən uğrunda qurban verdilər. Təsəlli odur ki, torpaqlarımız azad olundu. Ərazi bütövlüyümüz bərpa edildi. Eyni zamanda təsəlli odur ki, şəhidlərimizin intiqamını biz döyüş meydanında aldıq. Şəhidlərimizin qanı yerdə qalmadı. Həm ikinci, həm də birinci Qarabağ müharibəsinin şəhidlərinin qanını döyüş meydanında aldıq. O cümlədən günahsız insanların, Xocalı qurbanlarının, digər mülki şəxslərin intiqamını düşməndən döyüş meydanında aldıq. Biz döyüşərək, vuruşaraq, qan tökərək ədaləti bərpa etdik. Tarixi ədaləti bərpa etdik. Ərazi bütövlüyümüzü bərpa etdik. Düşməni torpaqlarımızdan qovduq. Bugünkü təntənəli mərasimin yeri təsadüfən seçilmədi. Biz bu mərasimi Yeni Bulvarda keçirdirik. Yeni Bulvar mənim təşəbbüsümlə bir neçə il bundan əvvəl salınmışdır. Və yeni bulvarın uzunluğu 12 kilometrdir. Müqayisə üçün deyə bilərəm ki, köhnə bulvarın uzunluğu cəmi 3 kilometrdir. Və bu bulvarın salınması dövlətimizin qüdrətini göstərirdi, xalqa olan qayğını göstərirdi. Bu yenilik idi, inkişaf idi. Bu bizim gücümüzün təzahürüydü. Və ikinci Qarabağ müharibəsi də bizim gücümüzü göstərdi. Müasirliyi göstərdi. Çünki biz 21-ci əsrin müharibəsini aparmışdıq. Və bugün artıq sir deyil ki, dünyanın aparıcı hərbi məktəblərində ikinci Qarabağ müharibəsindəki əməliyyatlarımız, bizim uğurlarımız, qələbəmiz öyrənilir. Подпишитесь на наш канал Budra News и будьте в курсе всех событий.